Ah, j'avais la poire. Salam xala oğlu. Bətərsən nə var nə? Parkdır da, burada parkdır. Ha? Əsas burada harada gəzir? Gəzməmişəm abi. Bu padavoy yer bura harası? Bura indi aradır. Vorobyovu qor. Adı elədə Vorobyovu qor elədə. Vorobyev de sərçə. Sərçə dağı. Qor ya da dağdır. Sərçə dağı. Bu da MGO deyilən institutu. Moskva dövlət universiteti. Bura? Moskva Dövlət Universiteti. Bu gün 9 maydır, qələbə günü. Burası indi bilmirəm, siz bu videoya baxanda ayın neçəsi olacaq. Amma 9 maydır bu. Biləm ki, bunun biri də YouTube-a getməyəcək, amma deyil. Yox, niyə? Yox, yox, yo, o da demə. Gedəcək YouTube-a. Belə əl elə, bax, indi belə əl elə, YouTube-da da elə o əl elə bəyəmə baxarsan. Dedik, uzaqdan çəkməyə biraz da yaxına gələk. Moskva Dövlət Universitetini sizə biraz da yaxından göstərək. Moskva Dövlət Universiteti. Burada yaranma tarixi yazılıb 1949-cu il, 1953-cü il. Yəqin 1949-da tikintiyə başlayıb, 1953-cü ildə də tikinti sona çatıb. Statın sonu. Al oğlu, yıxılarsan. Moskva şəhərində olmağa Moskvadayam. Videonun əvvəlində niyə görə dedim ki? Moskva şəhərində olmağa Moskva şəhərində. Vlog mən düşünürəm ki, çox maraqsız olacaq. Çalışdığım qədər çalışacağım ki... Keçdi. Yo, keçəndə... Kitaplar gözləyirik ki, yol keçək. Artıq yol keçmək olar. Bakıda ağ-qaradır piyada xəttən, burada sarı-ağdır. Fuat vəziyyət necədir? Fuat Moskvada. Sağ olsun, xala oğlu. Qonaq pərvərdir. Real Madrid dağıdır. Aha! Vlogumuz davam edir hələ də. Girdik burada tükana. Bir paçqada parlament aldıq. Deməli, o da nə qədər elədi burada rublə? Bizim pulla nə qədər edir? Deyim də, haradasa 5 manatdır belə. 5 manat. Hə. Bu vlogu çəkməkdə əsas məqsəd odur ki, maraqlı video təqdim edeyim sizə. Həm görmədiyimiz yerləri bir yerdə görək. Yəni mən belə görürəm, deyirəm ki, marağında olanlar da girib bu videoya baxsın. Başqa da bir niyyət yoxdur hələlik. Klassik Moskva binaları. Bura neçə mərtəbədir? 9. Bura daha çox yaşıllıqla fərqlənir. Baxın, hər tərəf yaşıllıqdır. Uşaqlığım yadıma düşüb. Burada ən çox da belə bombıclara rast gəlmək olur. Moskvanın asan xidməti kimi bir yerdəyəm. Sənəd işlərinə görə dayanmışıq, gözləyirik. Gördüyünüz bu yer, my document, bizim başımıza oyun açdı. Burada elədir ki, şəhərdə sənəd almalısan ki, yəni səni saxlayanda burada yəni mən qonağam, onu bildirmək. Amma sağ olsunlar, bunlar haradasa 2 saada yaxındır, bizi burada məşğul edirlər. Buranın asan xidmətə çatmağına elə qalan vaxt var. Moskva metrosu, Bakı metrosundan biraz fərqlidir, nəyinə görə, boşluğuna görə. Moskva metrosu boş olmur. Bu dəqiqə hamı sentrdən işdən qayıdır. Amma biz sentrə girək. Sentrdən qayıtsaydıq, millət dolu olar. Sən indi məni niyə səhv çıxardırsan? Çünki səhv deyilsin. Cəfər Cabbarlı stansiyası, metro mədəniyyəti. Hamı sağda dayanır, soluna keçmək istəyənlər rahat hərəkət edib keçə bilər. Sol tərəf bomboşdur.
adı Fuad. Gör sən də bunu. Haqı zayıfdır. Samantan as başı var. Bura aradı, Moskvanın arası. Nikolskaya ulic. Nikolskaya küçə. Bura Tarkovdan bir də fərqlənir ki, çox böyükdür bura. Bir də ki, çox qəşəngdir. Tarkov da qəşəngdir, amma ki, bura vəbşə. Nəysə də. Здравствуйте, девушки. Как дела? Нормальные. Спасибо. Привет, привет. Я русский. Чет сделаш, да? Полный сделаш олса. Полный сделаш олса, да? Ха, кәсін. Қырға, үшінші күнді келіпсен, уже подход елісен, қыздары. Ты че, брат? Я красавчик, да? Конечно. Да. Оны жүрі де, гаган дөрінді нағар әжі. Натуральный красавчик. Да, да. Привет, привет. Фуат, сен бұрда да таныйырлар, ей? Кім таныйыр? Hamı. Belə sər olmalı. Hə, ice soul. Belə eləyim ki. Bax belə. Az adam tanısın. Hə. Teremok da. Teremok? Teremok. Nə? Teremok. Teremok. Elə deməliyəm də Teremok. Hə. Hə. Teremokun qabağındayıq. Acmışıq, yemək yiyəcəyik. Yemək yeyəndən sonra çəkilişimiz davam edəcək. Bax görsün də pul var. Oradan bir də Orxan Mürvətdi, Nəcibə. Və deyirsiniz, Leylin ölür. Leylin ölmüyük, Leylin sağdır. Qudrat umur lan. Вот Qudrat. Сын Qudrat. Сын Qudrat. А вы Qudrat? Это я. Qudrat əsın. Qudrat əsın, Qudratı burada tanıyırlar. Qordu izadır şu bir yod. Və deyirsiniz, Leylin ölür. Və Leylin zad ölmüyü, və. Moskvanın ən yaxşı, ən gəzilməli, ən baxımlı yerlərindən birindəyik, Krasnı Ploşaddayıq. Gördüyünüz kimi o həmişə şəkillərdə gördüyümüz saatdır da o elə. Hə. Şəkillərdə gördüyümüz saatdır o. Bura çox qəşəngdir. Dünən burada parad idi elə. Hə, dünən 9 may idi, orada stulları zadı yığışdırmayıblar da hələ. Parad idi. Privet. Spasiba, spasiba. Gəlmişik Moskvan sədərəyinə. Biz burada ən pis hadisələrdən biri də probkadır. Xaloğlu, burada belə nə qədər probkada qalmaq olar? Bəlkə dursan, bir 4 saat qala bilərsin. 4 saat? Olub, bəlkə 4 saat qalmışam. Sağ tərəf, biz sağ tərəflə hərəkət edirik, bura gedir. Sol tərəf demək olar ki, deyəlim. 20 dəqiqədir biz gedirik, yolda. Hə, 20 dəqiqədir sol tərəf belə vəziyyətdədir, yəni tərpənmir maşınlar. Abratna qaydanda bizi də gözləyir. Moskvanın öz problemləri var. Dərdim açıldı. Nə kimi problemlər var? Xaloğlu. Doludur, elə birincisi bax probkadır. Probka. Probka isə probka məşhurdur, onu bilirik. Rəngimiz, hamısı biz qarayanız. Qara millət. Qara millət. Çörnəy deyir, çörnəy. Yəni Azərbaycanda biz başqa millətə baxdığımız kimi gəlin. Deyirsən də qıraqdan gəlmək. Burada da bizə elə baxırıq. Burası biraz mədəni baxırıq. Amma bunlar çox mədəniyyətsiz baxırlar. Saysan valla. Qutarmaz. Qutarmaz. Ona görə valla millətimizi qoruz. Amin. Bax, burada gördüyünüz mağazinlərin çoxsun Azərbaycanların. Burada, sol tərəfdə. Bax, belə riyad mağazinlərin çoxsun Azərbaycanların. Bayaq danışdığımız məşhur Moskva probkası. Nətərdir vəziyyət xalaoğlu? Bu amma belə yəni probka sayılmır da, bu gedir hələ ki, hə? Mən öyrənmişəm, səndə nətərdir vəziyyət. Xalaoğlanları Moskvada kətək. Tüm xalaoğlanların Allah canını sağlasın. Başımız qarşıda bu dəyilir birini arxadan. Sənin babşı necədir, buralardan xoşun gəlir yoxsa öz fikrini, yoxsa sonda deyəsən, hə? Axırda. Volgoqradski prospekt. İndi biraz işimiz vardı, onu həll elədik. Gedirik hara xaloğlu? Yuznaya Butova. Aha, gedək. Yuznaya Butova. 26 km, 33 km, 27 km. Saatlar nə qədər yazılıb? 1 saat 38, 1 saat 39, 1 saat 57. 1 saat 57 dəqiqəlik yolumuz var, getdik.
Moskvanın böyük olmağına baxmayaraq, burada yollar çox pis probka olur. Bayaq da göstərdiyimiz kimi 1 saat 57 dəqiqə yolumuz var. İndi görək nətər olur. Yol probkadır. А там, не знаешь, не вышло ничего такого, что вот это вот? Хэлэ да пробка, да. Хэлэ да цох оладзи. Хэлэ цох то оладзи. Saat 37 dəqiqəlik yoldan 57 idi, yoxsa nə qədər idi? Dəqiqədə 1 saat 40 dəqiqə. 1 saat 40 dəqiqə. Yolda ac qalmaq olmaz deyə məcburən girdik McDonald's-a. McDonald's-dan yemək alırıq və yolumuza davam edəcəyik. Mədəmiz bizə şikayət edirdi ki, bizə utanmırsınız, qızarmırsınız. Bizə bu zulüm verirsiniz. Здравствуйте, девушка. Rus McDonald's-ın rus qızları. Здравствуйте. Ждём мы, ждём наш гамбургер. Ver görək oradan yeməkləri. Elə bil sözləri mən demirəm, bir dəqiqə mədəm danışır yəni. Lezginka. Ещё будет пакет. Ещё пакет будет. Yenə verir. Hə, bir dənə paket olmalıdır hesabda. Всё. Спасибо, девушка. Getdik. Mədəmiz kef edəcək. Всё. Yolculuğumuz davam eləyir. Bəli. Xaloqlu kartof yeyir, mən də hamburger. Biraz yedik, mədəmiz biraz özünə gəldi, şükür. Aha. Probkadır yenə. Vəbşin probkadayıq da. 3 saatdır probkadayıq, bura. Düz 3 saatdır biz, qabaqda bir avariya olub, ehtiyatda olub. 3 saatdır probkadayıq. Bu da Moskvanın problemlərindən biri, bir neçəsindən biri. Yəni Moskvada bir işə çatdırmaq üçün bir gün vaxt tapmalısan. Oradan ora gedirsən, probka 3 saat durdunsə gün keçdi. Ona görə oturun Azərbaycanda, yoxdan zaddan yeyin. Burada gəlməyin. Burada gəlməyin. Xalam oğlu, ay xalam oğlu, xalam oğlu, ay xalam oğlu. Meyxanalar məndə mətin mətindir, hamısı mənim Azəri millətimdir. Meyxanalar məndə mətin mətindir, hamısı mənim Azəri millətimdir. Ha, bu günləri bağlamışam çoxunu, bu meyxananın bilirəm. Hə, dalı gəlmir. Səndəki o meyxananın çoxdan almışam qoxunu. Söküb yığar edəm, amma xalam oğlusan. Söküb yığar edəm, amma xalam oğlusan. Bəs, dada, tar, propka! Hi, guys. Düz 4 saatdır ki, propkadayıq. Nə qalaqlı? 4 saat. 16:30-daydı, indi də 19:57. 16:30-da tərpənmişdik, 19:57 paçdı. 20:57. 20:57 nədir? 20:00. Düzdür xala bu. 3 saat yarım. 3 saat yarım bu yolda başımız olmaz. Сколько ты занимал? Уйди. А, да, тараф кагыз. Buranın havasını tutmaq olmur indi. Çox istidir burada. Qan çıxartmışam, atmışam çiynimə. İndi görək nə olur. Akvarium deyilən bir yer var, ora getməliyik. Burası çatdıq, akvarium deyilən yer buradır. Burada onun mərtəbələri. Akvariuma bilet aldıq. 900 rubl. 900 rublə bilet aldıq. İndi gedirik delfinə, akulaya, çilçəyə zada baxmaq. Bileti yoxlanışdan keçirtdik, bileti verdik və akvarium var olan yerə daxil olduq. Thank you.
dodaqlarına yapışıb qalıb burada. Dodaqlarına yapışdırıb güzgüdə qalıb. Burada üstü açıq akvaryum da tapdı. Eyni bucağı yoxdur, çox uzundur və istəyərdim ki, operator bunları çəksin. Bir, iki, üç, dörd, dörd dən bu, bunun nədir? Bu da atsızdır, bu da, buna da atsız balıq deyək. Bu, dörd dənə atsız balıq var burada, bu balıq da deyil, bu bilmirəm nədir. Və uzun axtarışdan sonra biz bayaqdan axtardığımız akulanı tapdıq. Getmə, buraca. Buraca bayaqdan sonra axtar. Akula. Amma bunun adını təmiz bilirəm. Bunun adı akuladır. Atsız balıq deyil, akuladır. Ortalıqda fırlanan akula, o da bunun qohumları, ara uşaqlar namısı. Burada söhbət düşüb məsələn. Çünki biz Azərbaycanlı. Ben çöldə çəkərəm nəyəsə. Olar. Deməli, gəldi, yıxıldılar insanlar. Yıxıla-yıxıla öyrənirsiniz. Vəxşin, bu akvaryumdan çıxdıq, gəzdik. Amma akvaryuma getməzdən əvvəl biraz acımışdıq, oturduq, yemək yedik. Və Eyyub Bakılı balası. Altmış rublə burdan bir dənə plambir marojunu aldım. 60 rubl nə qədərdir bilmirəm. Burada metro ilə getmək, avtobusla getmək ilə sərf edir. Ona görə də çox vaxt insanlar burada metro üstünlüyü verir. Avtobusdan da istifadə eləmək lazımdır. Burada avtobusa metronun qiyməti 55 rubldur bir insan üçün. Moy dokument, zəhləm gəlir burdan. Vlogumuz davam edir. İndi hal-hazırda gedirik. Buranın gəzilməli yerlərini yenə sizə göstərəm. İndi gedirik zooparka. Ticarət mərkəzinə girdim. Buradan bir dənə bizim pula 45 manata bir dənə kofta aldım. Belə üstü vəsəbətli zatdı. Xoşuma gəldi, aldım. Yenə də metro. Babada bez qazı. Xalot mu? Da, xalot. Zooparkdayıq, gəzirik. Zoopark gəzintimiz başladı. Dəvə quşu. Мотор гуш. Какмыш. Bura Moskvanın zooparkıdır. Çox böyük, çox yaxşı, çox qəşəng. Bəyənilsin. Zoopark gəzintimiz sona çatdı. Yekə idi zoopark. Zoopark haqqında təəssüratlarım bu qədər. Yəni, onu deyə bilərəm ki, çox yaxşı idi. Yenə metroya gedirik. Ə
niqab elimdə və şüşüm əlimdə Domodedov aeroportuna çatmışam. Birazdan uçuram.